Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli məşhur aktyor və musiqiçi Özkan Uğur 69 yaşında vəfat edib. Report xəbər verir ki, bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Limfomadan əziyyət çəkən Özkan Uğur 3 ay idi ki, reanimasiyada idi. Qeyd edək ki, sənətçi 1953-cü ildə anadan olub. Bir sıra məşhur serial və filmlərdə oynayıb. Allah rəhmət eləsin.